Bizim doğma Qarabağımızda tətbiq olunacaq ən son innovativ yeniliklərin, eləcə də startup layihələrin təqdim olunacağı bir sərgi var ki, artıq ikinci ildir keçirilir. Söhbət Rebuild Qarabağ adlı sərgidən gedir ki, bugün elə bu sərginin son günüdür. Və bu son gündə və buna qədər keçilən yolda hansı maraqlı yeniliklər, innovativ texnoloji yeniliklər, startup layihələri göstərilib? Əslində, bax, texnoloji yeniliklər, gələcək perspektiv, yenidən qurma işləri həm də müasir yenilənmiş texnologiya ilə bağlıdır. Görürsən, nələr təklif olunur, nələr nümayiş olunur və xüsusən də Azərbaycan innovativ yeniliklərinin maraqlı startupları nələrdən ibarətdir? Gəlin birlikdə tanışalım. Bu sentrdə təşkil olunan Qarabağın bərpa inkişaf və yenidən qurma Rebuild Qarabağ sərgisinin bugün artıq 3-cü, yəni sonuncu günüdür. Qeyd eləyək ki, Rebuild Qarabağ sərgisi artıq 2-ci ildir ki, Azərbaycanda təşkil olunur və bu sərginin keçirilməsində əhəmiyyəti çox böyükdür. Belə ki, azad edilmiş ərazilərin yenidən qurulması, eyni zamanda onların milli inteqrasiyaya sürətli şəkildə cəlb olunması və bu istiqamətdə işgüzar əlaqələrin qurulması sərginin əhəmiyyətini bir qədər də artırır. Sərgidə ən çox ziyarət olunan stendlərdən biri də Qarabağ Dirçəliş Fonduna aiddir. Gördüyünüz kimi arxada da artıq gələnlər var. Onlara bu haqda daha ətraflı məlumat verilir. Qarabağ Dirçəliş Fondu Incredible Qarabağ t-shirt kolleksiyasını ərsəyə gətirdi və bu kolleksiyada nə əks olunub onu qeyd edeyim və əynində gördüyünüz bu t-shirt də həmin kolleksiyadandır. Qarabağ deyəndə biz ümumiyyətlə Qarabağın rəmzləri bizim ağlımıza gəlir. Biz bunu həm daxildə, həm də xaricdə təbliğ təşviq etmək istəyirik və ona görə də belə bir t-shirtlər hazırladıq. Rebuild Qarabağ sərgisində isə İqtisadiyyat Nazirliyi yanında fəaliyyət göstərən Kobianın 13 subyekti müxtəlif məhsullarını nümayiş etdirir. Növbəti dəfə Kobianın sərgilərdə iştirakı dəstək mexanizmi çərçivəsində burada böyük bir stend yaradılmışdır Kobia tərəfindən və 13 sahibkarlıq subyekti ödənişsiz olaraq bizim stenddə təmsil olmuşdur Kobianın stendində. Burada əsasən inşaat sektorunda fəaliyyət göstərən sahibkarlıq subyektləridir, amma eyni zamanda digər sahələr də var. Bəli, hörmətli tamaşaçılar, Kobianın stendləri arasında ən maraqlı biri ilə sizi tanış eləyəcəm. Gördüyünüz kimi bu virtual reallıq eynəyində hazırda sadəcə mebel və dizayner sahəsindəki olan görüntülərə biz şahidlik eləyə bilərik. Amma gələcəkdə əsas məqsəd Qarabağın dağıdılmış forması ilə yenidən qurulmuş versiyası arasındakı müqayisəni göstərmək olacaq və bu sahədə də artıq işlərə start verilib. Sizi tanış etmək istəyirəm. İnnovasiyanın son həddi bizim aqrar monitoring dronu deyilir, PUA-lar. PUA-lar koordinatları çoxdur, funksionallığı da çoxdur. 100 metr yüksəklik məsafədə uçuş edə bilərlər. Əsasən, əkin sahələrində ziyan verici, zərər vericilərin monitoringində, xəritələnməsində çox böyük rol oynayırlar. Aqrodronlar da yerdən idarə olunur, xüsusi pultlar vasitəsilə. Arximed qurğusu haqqında məlumat vermək istəyirəm. Ağıllı kənddə istifadə inşa olunub. Arximed qurğusu Həkəri çayın üzərində quraşdırılıb, kəndlərin işıqlanılmasında çox böyük rol oynayırlar. Rebuild Qarabağ sərgisi ilə paralel 3 gün davam edən Expo Center-dəki sərgidə eyni zamanda beynəlxalq əmlak sərgisi də keçirilir ki, sərginin də əsas məqsədi xaricdə əmlak almaq istəyən və yaxud da əmlak icarəyə vermək istəyənlər üçün məhz bu sərgi platforma rolunu oynayır. Bugün sərginin sonuncu günüdür, gəlib istədiyiniz, maraqlandığınız stendlə tanış ola bilərsiniz. Bilurə Mikayılı, Emin Tağıyev, Telesəhər.